2015 yılında Ferdi Jurnalist yazısı üzere 11 müsabiqe geçirilib. Onlardan 3'ü fond, diğerleri başka qurumlarla birgə təşkil olunub. Ötən il 500'e yaxın jurnalist müxtəlif müsabiqelerin qalibi olub. Kütləvi informasiya vasitelerinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli, Novruz Bayramı münasibətiyle fondun keçirdiyi Ferdi Jurnalist yazıları müsabiqəsinin qaliblərinin mükafatlandırılması mərasimində belə deyib. Bildirib ki, media nümayəndələri müsabiqəyə büyük maraq göstəriblər. 62 kütləvi informasiya vasitəsindən 155 yazı daxil olmuşdu. Və o yazılar 12 ekspert tərəfindən qiymətləndirilmiş və qaliblər müəyyənləşdirilmişdir. 15 istiqamət üzrə müsabiqə keçirilmiş, hər bir istiqamətdə 6 qalib nəzərdə tutulmuşdur. 1 birinci yer, 2 ikinci yer və 3 üçüncü yer. İmumilikdə bu müsabiqədə 90 nəfər jurnalist qalib hesab edilmişdi. Azərbaycan Prezidentinin İctimai Siyasi Məsələlər üzrə köməkçisi Əli Həsanov bildirib ki, bu cür tədbirlər artıq ənənə hal alıb. Hər il Novruz bayramı ərəfəsində Prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondu bu cür müsabiqələr təşkil edir. Bu müsabiqələrdə yüzlərlə jurnalist iştirak edir və onların böyük bir qismi mükafat alır. Cəmiyyətin, Azərbaycan cəmiyyətinin, Azərbaycan iqtisadiyyatının mövcud vəziyyətində bəzi problemlər mediamıza da, jurnalistikamıza da öz təsirini göstəribdir. Çünki siz cəmiyyətdə yaşayırsınız, cəmiyyətin problemlərindən kənarda qala bilməzsiniz. Amma bilin, Azərbaycan Prezidenti Cənab İlham Əliyev və Azərbaycan hakimiyyəti hər şeyi görür, müşahidə edir, hər şey nəzarət altındadır və mediamızı biz heç vaxt çətin vəziyyətdə qoymayacaq. Lazımı dəstək göstəriləcəkdir, göstərilir, bundan sonra da göstəriləcəkdir. Əli Həsanov bildirib ki, media nümayəndələri problemləri işıqlandırmaqla yanaşı, xoş xəbərləri, ölkədə baş verən müsbət hadisələri də qabardıb, insanlarda xoş övqat yaratmağa çalışmalıdırlar. Yaxşı nümunələri çox olan cəmiyyətlərdə harmoniya da yüksək olur və bu harmoniyaya söykənərək cəmiyyət də öz deməli həyatını yaşayır. İnsan həyatının xoşbəxtliyi məhz ayrı-ayrı xoş məqamların cəmləşərək onun həyatında çoxluq təşkil eləməsidir ki, bu da iş növbədə təkrar edirəm, qələm əhlindən keçir. Azərbaycan ziyalılarından keçir, yaradıcı insanlardan keçir. Müxtəlif mətbu orqanları təmsil edən qaliblər hesab edirlər ki, bu cür müsabiqələr jurnalistlərə ciddi stimul verir. Sən istəyirsən, mən araşdırma aparırsan, təhlil eləməli olursan bəzi şeyləri, rəqəmlər axtarıb tapırsan. Bu mənada, yəni sənə tanış olmayan bir sahəni öyrənə bilirsən. Bu mənada bəli stimul verir. Maddi tərəfi bir kənara qalsın, onun birinciliyi insana çox stimul verir, yaşamağa həvəs verir, nəinki işləməyə. Tədbir maraqlı sonluqla yekunlaşıb. Qaliblərin mükafatlandırılmasından sonra iştirakçılar arasında yumurta döyüşdürülməsi üzrə çempionat keçirilib. Elmar Məlikov, Talih Mahmudov, CBC.